Salam əziz dostlar. Bugün Fransa mövzusunun izahına baxacağıq. Fransa 2. Dünya müharibəsindən sonra mövzusu 9-cu və 11-ci sinif ümumi tarix dərsliklərindən ümumiləşdirilmiş mövzuda əsasən abituriyentlər üçün və 9-10-11-ci sinif şagirdləri üçün faydalı ola bilər. Şagirdlər, biz Fransa mövzusuna giriş etməzdən əvvəl biraz Fransa ile bağlı yaddaşımızı təzəliyək. Biz Fransa tarixinde demişik 5 respublika ve 2 imperiya dövrü mövcud olub. Əvvəlki dövrlərdə biz 1-ci, 2-ci, 3-cü Fransa respublikalarını ve 1-ci, 2-ci imperiya dövrlərini keçmişik sizlə. Bu barədə məlumatımız var. 2-ci Dünya Müharibəsi 1940-cı ildə Almanya Fransanı işğal etdi. Və burada işğal rejimi yarandı. Vichy hökumətinin rəhbərliyi altında, Fransa faşistlərinin rəhbərliyi altında bir işğal rejimi yarandı və Fransa mühacir hökuməti Londonda 1944-cü illərdə Charles de Gaulle'un rəhbərliyi ilə fəaliyyət göstərdi. İkinci Dünya Müharibəsi mövzusundan hər halda xatırlayırsınız. 1944-cü ilin iyununda deməli, Eisenhower'ın rəhbərliyi ilə Fransanın şimalından Normandiya ərazisindən ikinci cəbhə açıldı və həmin ilin sonlarına qədər Fransa ərazisi tamamilə Alman qoşunlarından azad edildi. Beləliklə, Londonda fəaliyyət göstərən mühacir Fransa hökuməti, Charles de Gaulle'un mühacir Fransa hökuməti Londondan Paris'e köçdü və Fransada müvəqqəti hökumət yarandı. 1944-cü ildə yaranmış bu siyasi sistem 1946-cı ilə qədər davam elədi. Müvəqqəti rejim dövründə Fransanın Charles de Gaulle'un rəhbərliyi etdiyi deməli, hökumət idarə edirdi. Charles de Gaulle'un müvəqqəti hökuməti dövrünə baxaq, Fransa tarixində hansı hadisələr var, şagirdlər. Deməli, milliləşdirmə siyasəti yer edilib. Siz bunu müqayisə edib İngiltərənin Leyboristlər hökuməti ilə oxşar cəhət götürə bilərsiniz. Orada da milliləşdirmə vardı, məsələn, deməli, üzr istəyirəm. Clement Attlee'nin dövründə milliləşdirmə siyasəti vardı. Daha sonra Harold Wilson'un dövründə milliləşdirmə siyasəti vardı. Elektrik stansiyaları, kömür şaxtaları, aviasiya və sığorta şirkətləri hökumət tərəfindən milliləşdirildi və dövlət mülkiyyətinə alındı. Şagirdlər, Charles de Gaulle ABŞ-da olduğu kimi Prezident Respublikası yaratma təşəbbüsü ilə çıxış edir 1946-cı ildə. Konstitusiya layihəsi hazırlayır, referenduma təqdim edir və referendum uğursuz olur. Charles de Gaulle'un narazı olduğu səbəblərdən biri parlamentin hökumətə sərt nəzarətinin mövcudluğu idi. Beləliklə, Charles de Gaulle parlamentin hökumət üzərindən nəzarətçi funksiyasına etiraz etdiyinə görə və Prezident Respublikası yaratma təşəbbüsü ilə referendum keçirib uğursuz olduğuna görə 1946-cı ildə istefa verdi. 1946-cı ildə yeni qüvvəyə minmiş konstitusiyaya əsasən Fransa Parlament Respublikası elan edildi. Beləliklə, şagirdlər, Fransa tarixində sayca 4-cü Respublika quruluşu meydana gəldi. 1946-58-ci illəri əhatə edən cəmi 12 illik dövr, 4-cü Respublika dövrü. Şagirdlər, 4-cü Respublika dövründə Fransanın iqtisadi inkişaf tempi müsbət idi. 50-ci illərdə ölkədə elmi-texniki tərəqqinin yüksək səviyyədə inkişafı, dövlətin ölkə iqtisadiyyatına böyük məbləğdə kapital qoyuluşu və dövlət sifarişlərinin yerinə yetirilməsindəki keyfiyyət üstünlüyü Fransa bu sahədə ABŞ və Böyük Britaniyadan daha öndə idi. Qabaqcıl yerləri tuturdu, iqtisadi gücünə görə 50-ci illərdə ilk beşlikdə yer alırdı. Ancaq ölkədə tez-tez baş verən hökumət dəyişiklikləri, şagirdlər, 12 illik 4-cü Respublika hakimiyyəti dövründə Fransada sadəcə 15 dəfə Respublika dəyişmişdi və bu siyasi böhran ölkədə iqtisadi böhrana da, iqtisadi inkişafı ləngidən amillərə də səbəb olurdu. 4-cü Respublika dövründə Fransa Atlantizm siyasəti yeritdi, yəni ABŞ-la yaxınlaşma siyasəti yeritməyə başladı. 1958-ci ildə Əlcəzairdə Fransa müstəmləkəçiliyinə qarşı xalq hərəkatı, azadlıq hərəkatı başladı. Fransa Əlcəzairə qoşun yeritdi və burada yerləşən Fransız ordusunun parlamentdən hakimiyyətin de Gaulle'a, Charles de Gaulle'a verilməsi tələbi irəli sürüldü.
Charles de Gaulle özü bir hərbçi idi. O sıravi əsgər deməli formasından Fransada deməli prezident vəzifəsinə qədər yüksəlmiş bir şəxs hesab olunur Şarjilə. Deməli Əlcəzairdə azadlıq hərəkatı ilə mübarizə aparan Fransa ordusu mərkəzi hökumətdən, Fransa parlamentindən Charles de Gaulle'a hökumət yaratma təşəbbüsü verilməsini tələb etdi və parlament bu tələbi yerinə yetirmək məcburiyyətində qaldı. Beləliklə, de Gaulle konstitusiya təşəbbüsü ilə çıxış etdi. 1958-ci ildə o öz layihəsini referenduma təqdim etdi və referendumda onun layihəsi qəbul edildi. Beləliklə, 1958-ci ildə Fransa prezident respublikasına çevrildi. Fransa parlamenti tətilə çıxdı. Beləliklə, şagirdlər Fransada 4-cü respublika dövrü bitdi. Parlament respublikası olduğuna görə siyasi rejim dəyişdi və yeni dönem prezident respublikası dövrü başladı. Bu sadəcə Fransa tarixində 5-ci respublika dövrü adlanır və hal-hazırda da Fransada 5-ci respublika hakimiyyəti davam etməkdədir. 4-cü respublikadan sonra şagirdlər Fransada 5-ci respublikanın qurucusu və lideri təsvirdə gördüyünüz Charles de Gaulle. Charles de Gaulle Fransa prezidenti seçildi. Onun prezidentliyi dövründə Fransa iqtisadiyyatına diqqət edək şagirdlər. Ölkənin sənayesi demək olar ki, yenidən quruldu. Ərzaq ixracına görə şagirdlər Fransa dünyaca ABŞ-dan sonra ikinci yerə çıxdı. Yəni, ölkədə ərzaq məhsullarının istehsalı və xarici ixrac edilməsi ABŞ bu sahədə birinci idi, Fransa ikinci yerə çıxmışdı. 1968-ci ildə ölkədə tələbələrin və fəhlələrin çıxışları baş verdi. Charles de Gaulle deməli bu çıxışları sakitləşdirmək üçün tələbə və fəhlələrə güzəştlər etmək məcburiyyətində qaldı. Fransada şagirdlər İkinci Dünya Müharibəsindən sonra eynən İngiltərədəki kimi öz müstəmləkələrini itirmək məcburiyyətində qalmışdı. 1960-cı ildə Amerikada Ekvador və Qərbi Afrikadakı Fransa müstəmləkələrinə müstəqillik verildi. 1958-ci ildən etibarən öz azadlığı uğrunda mübarizə aparan Əlcəzair xalqı nəhayət öz müstəqilliyinə nail oldu. 1962-ci ildə Əlcəzair hərəkat liderləri ilə Fransa hökuməti arasında imzalanmış Evian sazişinə əsasən Əlcəzair Fransadan ayrıldı və müstəqilliyini elan etdi. Beləliklə, Əlcəzairə müstəqillik verilmiş oldu. Charles de Gaulle yenə deməli, referendum təşəbbüsü ilə çıxış etdi. Və 1969-cu ildə referanduma yeni bir layihə, konstitusiya dəyişikliyi çıxartdı. Qanunverici hakimiyyət orqanının, senatın yenidən təşkil olunması və yerli orqanların, bələdiyyələrin yenidən qurulmasını nəzərdə tutan bu layihə referandumda qəbul edilmədi şagirdlər. Beləliklə, De Gaulle referandumu layihəsi uğursuz olduğuna görə, xalq tərəfindən qəbul edilmədiyinə görə 1969-cu ildə yenidən istefa verdi. Ancaq hakimiyyət yenə De Gaulle tərəfdarı olan Georges Pompidou-ya keçdi. O 1969-81-ci illərdə ölkəni idarə etdi. Əsasən Charles de Gaulle'un siyasətini davam etdirən Georges Pompidou bir sıra məsələlərdə dəyişiklik etmişdi Fransa siyasətində. Onun yeni cəmiyyət adlandırılan proqramı, islahat proqramı iqtisadiyyata dövlət nəzarətini azaltdı. De Gaulle şagirdlər iqtisadiyyat üzərində dövlət nəzarətini gücləndirirdi. Etatizm siyasəti, biz Türkiyə tarixində keçmişik. Əslində, ilk dəfə 20-ci illərdə Fransada meydana gəlmişdi bu siyasət. Charles de Gaulle da həmin siyasəti tətbiq edirdi. Xatırlayırsınız, müvəqqəti rejim dövründə özəl sektora aid iqtisadi sahələri milliləşdirib dövlət mülkiyyətini almışdı. Və həmin siyasət davam etdirilirdi. Ancaq Georges Pompidou de Gaulle'un dövlət iqtisadi tənzimləməsini biraz yumuşatdı. Sabit iqtisadi inkişaf dövrü başladı şagirdlər. ABŞ-la münasibətlər qaydaya salındı və Georges Pompidou'nun hakimiyyəti dövründə Böyük Britaniyanın deməli Avropa İqtisadi Birliyinə qəbul edilməsinə qoyulmuş maneələr aradan qaldırıldı. 1981-ci il seçkiləri. 1981-ci il seçkilərində şagirdlər Sosialist Partiyasından François Mitterrand prezident seçildi. François Mitterrand da milliləşdirmə siyasəti yeritdi və iqtisadi sahədə özəl sektorla yanaşı iri dövlət iqtisadi bölməsi də yaradıldı. Onun dövründə sosial sahədə əmək haqlarının artırılması, pensiya və müavinətlərin artırılması siyasəti yürüdüldü. Fəhlələr üçün iş saatı azaldıldı. Sosial sahədə pensiya yaşı da aşağı salındı.
Yerli orqanların, yəni bələdiyyələrin səlahiyyətləri artırıldı. Yəni mərkəzi hökumət vardı, yerli hökumət vardı. Bələdiyyələrin yerli idarəetmə orqanı olaraq səlahiyyətləri artırıldı. Ölkədə ölüm cəzası ləğv edildi. Şahidlər, 1994-cü ildə Avropanın ən böyük layihəsi hesab olunan Lamanş tuneli istifadəyə verildi. Bizim dərsliyimizdə kifayət qədər məlumat olmadığına görə qeyd etməmişik şahidlər. Jacques Chirac və Nicolas Sarkozy'nin prezidentliyi dövrlərini Fransanın ən gənc prezidenti 2017-ci ildə seçilmiş Emmanuel Macron'dur. Emmanuel Macron aşağıda təsvirdə gördüyünüz şəxs Fransanın ən gənc prezidenti hesab olunur. Dərsimiz bu qədər şagirdlər. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərimizi sizinlə yenə paylaşacağım. Sağ olun.